Bugün İkinci Qarabağ Savaşında vətən və xalq yolunda canını fəda edən qəhrəman şəhidlərimizin anım günüdür. Qeyd edək ki, vətən müharibəsində iştirak etmiş, Azərbaycan bayrağını işğaldan azad edilən ərazilərdə dalğalandırmış və ölkəmizin ərazi bütövlüyü uğrunda canlarını fəda etmiş əsgər və zabitlərimizə, o cümlədən bütün şəhidlərimizə dərin ehtiram əlaməti olaraq Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 2 dekabr 2020-ci il tarixli sərəncamı əsasən hər il Azərbaycanda sentyabr ayının 27-sinin anım günü kimi qeyd olunması qərar alınmışdır. ildən başlayan və Ermənistan tərəfindən mütəşəkkil şəkildə yürüdülən etnik təmizləmə siyasəti Qarabağ və onun ətrafındakı rayonların, şəhərlərin, kəndlərin dağıdılması, 10 minlərlə günahsız insanın ölümü və 100 minlərlə Azərbaycanlının öz tarixi torpaqlarından didərgin düşməsi ilə nəticələnmişdir. Xarici havadarları tərəfindən silahlandırılan ermənilər Azərbaycan ərazisinin 20%-ni işğal etmişdilər. Dağlıq Qarabağ münaqişəsinin nizamlanması üçün 24 mart 1992-ci ildə təsis olunmuş ATƏM-in Minsk qrupu 29 il ərzində məsələnin həllinə yox, dondurulmasına çalışmış, aparılan danışıqlar nəticəsiz qalmışdır. BMT Təhlükəsizlik Şurasının Ermənistan Silahlı Qüvvələrinin işğal olunmuş Azərbaycan ərazilərindən dərhal çıxarılmasını tələb edən 4 qətnaməsi isə 27 il kağız üzərində qalmış, icra olunmamışdır. Bütün bu illər ərzində Ermənistan ərazilərimizdə müxtəlif təxribatlar törətmiş, təmas xətti boyunca yaşayan dinc əhalimizə mütəmadi atəş açmışlar. Düşmənin mütəmadi hərbi təxribatlarını dəf etmək və təcavüzünə son qoymaq məqsədi ilə Ali Baş Komandan İlham Əliyev 2020-ci il 27 sentyabr tarixində bütün cəbhə boyu əks hücuma keçmək əmri vermişdir. 2020-ci ilin sentyabr ayından başlayan əks hücum nəticəsində Azərbaycan ordusu Müzəffər Ali Baş Komandanın rəhbərliyi altında 44 gün ərzində Ermənistanın işğalçılıq siyasətinə son qoyaraq ölkəmizin ərazi bütövlüyünü, tarixi ədaləti və beynəlxalq hüququ bərpa etmişdir. Azərbaycan Respublikasının suverenliyi və ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə rəşadət göstərən əsgər və zabitlərimiz, arxa cəbhədə çalışan mülki insanlarımız, bütövlükdə xalqımız əzm və iradə, bir yumruq kimi birlik və həmrəlik nümayiş etdirərək düşmənə sarsıdıcı zərbələr endirmişdir. Vətən müharibəsində iştirak edən qəhrəman hərbçilərimizin rəşadət və şücaəti hesabına, şəhidlərimizin canı, qanı bahasına bütün dünya Azərbaycanın şanlı zəfərinin şahididir. Oldu. Təsadüfü deyildir ki, 2-ci Qarabağ savaşında müzəffər ordumuzun istifadə olunan döyüş taktikası dünya hərb tarixində yenilik hesab olunur və müvafiq ali hərbi məktəblərin dərsliklərinə salınaraq öyrənilir. Qeyd edək ki, vətən müharibəsində silahlı qüvvələrimizin 3000-ə yaxın hərbi qulluqçusu həlak olmuş, 100 nəfərdən artıq hərbi qulluqçumuz itkin düşmüş, 1000 nəfərdən artıq hərbi qulluqçumuz isə yaralanaraq sağlamlığını itirmişdir. 44 günlük vətən müharibəsində müzəffər ordumuzun qəhrəmanlığı, Ali Baş Komandanın qətiyyəti ermənilərin və havadarlarının bölgədəki siyasətinin iflası ilə nəticələndi. Bütün təziqlərə, yalvarışlara, təhdidlərə baxmayaraq Azərbaycan qələbə qazandı və tarixi ədalət bərpa olundu. Buna görə də xalqımız mübariz oğul və qızlarının şücaətini yüksək qiymətləndirərək onlara hər zaman böyük ehtiram və hörmətlə yad edəcək, öz canı, qanı bahasına şanlı zəfər tariximizi yazan şəhidlərimizin əziz xatirəsini daim qəlbində yaşadacaqdır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Elza Hacıyeva, Araz Vəlili, 2 Sahil TV.